sığortanız xeyir olsun, əziz dəyərli izləyicilərimiz. Saatlar 15:00 göstərsə, bu o deməkdir ki, mən Gülnar Səhliyarlının təqdimatında Gümrah Həyatı izləyirsiniz, dəyərli izləyicilərimiz. Həftənin ilk iş günü sizlər sanırıq 20 may tarixini yaşayırıq və qeyd etdiyimiz kimi verilişimiz hər gün olduğu kimi bu gün də canlı yayımlanır və günlərdir artıq anonslardan, az öncəki təqdimat çarxından birlikdə izləmiş olduğumuz qədər ilə mövzumuzla bağlı və mütəxəssisimizlə bağlı çoxlarımız artıq məlumatlıyıq ki, məlumatı olmayanlar üçün mən qeyd etmək istəyirəm ki, bu gün biz nəhayət ki, inşallah yaxın zamanlarda biz o günəşi, yazın günəşini, yayın günəşini hiss eləyəcəyik və bu yağışlı havalar geridə qoyacağıq və bu xüsusda da günəşin təsir etdiyi şualardan danışmaq istəyirəm ki, elə günəş canlılar üçün həyat mənbəyidir. Hər zaman bu cür qeyd olunub ki, günəş işığı estetik gözəl görünüş yarandır və xoşbəllik hormonu ifraz edir ki, əhval-ruhiyyəni yaxşılaşdırır, lakin günəş şualarının həddindən artıq qəbulu bədəndə müxtəlif ləkə, səpki, dermatoz və bir sıra dəri xəstəliklərinə əmələ gəlməsi səbəb ola bilər ki, yay aylarında dəri həssaslaşır, qırışır, quruyur və qabıq verdiyindən dolayı yayda dəriyə xüsusi qulluq tələb edilir ki, bu barədə əhatəli danışacağıq ki, nəinki xanımlar, yəni nəinki həmcinslərim, eyni zamanda əziz bəylər, yaşınızdan və cinsinizdən asılı olaraq hər birinizi ekranlara da daha yaxın eləşməyinizi xahiş edirik. Çünki günümüzdə həqiqətən də illər öncəsində də olduğu kimi ən gözəl libasımız olan dərimizin qeydinə necə qala bilərik? Bu haqda bizim dəyərli dermatovenerologumuz Estet Nərmin xanım Əkbərli əhatəli bizləri və sizləri maarifləndirəcək. Xoş gəlmişsiniz. Yeni Xoş gördük Gülnar xanım, təşəkkür edirəm hamınızla bahəm, mən də buradan bütün xalqımızı, hamını salamlayıram. Hamıya uğurlu həftə, uğurlu işlər, uğurlu günlər arzu edirəm. İnşallah. Əslində, günümüzdə çox aktual və əminəm ki, bir neçə müddətdən sonra biz də günəşi hiss eləyə biləcəyik. İnşallah, geriyəcəyik. Keçənlərdə oxuyurdum, sosial şəbəkədə yazır ki, mayayı özünə dekabra kimi aparı bizə hiss elətdirir. Bu xüsusda artıq bu yağışlı, tufanlı günlər geridə qoyub, üzümüzü yaya tutmuş oluruq ki, bu xüsusda günəşin yaratdığı yan təsirlərdən danışmamızı istəyəcəyik ki, niyə yay fəslində dərimiz daha həssas hala gəlir və bu xüsusda günəş şüalarının dərimizə mənfi təsiri necə baş verir, Nərmin xanım? Buyurun. Bəli, Gülnar xanım, çox gözəl qeyd elədiniz ki, dərimiz ən dəyərli geysimizdir və orqanizmimizdə olan ən böyük bir orqanımızdır. Və biz bu orqanı da həm sevməliyik, həm qorumalıyıq. Çünki bizim xarici mühitlə təmasımız, xarici mühitə özümüzü çatdırmağımız ilk öncə bizim dərimizin görüntüsü ilə başlayır. Və artıq günəş şüaları nəhayət ki, aktivləşmək istəyirlər, inşallah ki, aktivləşərlər və bu günəş şüaları bizə melanin, xoşbəxtlik hormonu sintez etdikləri kimi bizim görüntümüzü daha bir cazibədar olaraq, yəni bronzlaşıb daha da cazibədar görünüşə sahib olmağımıza kömək etdiyi kimi bir çox da problemlər yaradır bizə. Niyə yaranır bu problemlər? Öncə bir günəş şüaları nədir və bizim dərimizə, bizim orqanizmimizə necə nüfuz edir, onu bir incələsək. Görərik ki, günəş şüaları ultrabənövşəyi şüalardan ibarətdir. Ultrabənövşəyi A və B şüaları olaraq biz bunları bölürük. Və yerə gəlib yer üzərinə düşən şüaların %95%-i ultrabənövşəyi şüalar A-dır. UVA şüaları adlandırırıq biz bunları. Bunlar daha yüksək tezlikli şüalardır, daha uzun dalğalı şüalardır və daha dərinə nüfuz edir. Dərimizin daha dərin qatlarına nüfuz edir. Anında öz effektini göstərir. Məsələn, bunu hər bir insanın nəzərində olan bronzlaşma haqqında danışanda ağlımıza gələn təbii günəş şüasından fərqli olaraq solyarum şüalarını misal çəkə bilərik ki, niyə məsələn solyarum şüalarının həmən anında effektini alırıq? Çünki onlar ultrabənövşəyi A şüaları, ultraviolet A şüalarıdır, UVA şüalarıdır və onlar anında bir qızartı, anında bronzlaşma və düzgün dozalanmadığı zaman isə və yaxud da normal günəşin təsirində də normadan artıq qaldıqda, normadan çox məruz qaldıqda hətta dəri yanıqları, qızartılar halında da, dermatitlər halında da özünü göstərə bilir. Bunlar bizim UVA şüalarımızdır. UVB şüalarımız isə yerdə qaldı 5% şüalar, yerə gəlib çatan şüaların 5%-ini UVB şüaları təşkil edir ki, bunlar daha qısa dalğalı şüalardır, daha dərinin səthi qatlarına təsir edir. Effekti həmən bilinirmi, bilinmir, bir neçə, amma bunlara da daha uzun müddət məruz qalarsaq, bir neçə saat sonra artıq dəridə yanıqlar, dəridə qızartılar və hər hansı bir yanıq hissiyatı, problemlər özünü göstərəcək.
və bu şüaların heç birinə normadan artıq məruz qalmaq düzgün deyil. Bu şüaların, məsələn, aktiv olduğu gün saatları da var, bunu da çoxlarımız bilmirik. Səhər saat 10 ilə 16, yəni 4 arası bu şüalarımız daha aktivdirlər və yer üzərinə daha aktiv şəkildə, daha güclü şəkildə təsir edirlər və bu saatlarda günəş şüalarına daha çox məruz qalsaq, dərimizdə onların yaratdığı problemləri, yanıqları, ləkələri, günəş ləkələrini, qırışları və var olan hər hansı bir dəri xəstəliyimiz varsa, onların daha da aqressivləşməsini biz daha çox görərik. Nərmin xanım, ümumiyyətlə, yay mövsümündə, yəni bu günəşli qızmar günlərdə hansı dəri tiplərinə xas olan insanlar daha ehtiyatlı olmalıdırlar? Əsasən, dərisində artıq bugünə qədər var olan bir xəstəlikləri olanlar. Bura aiddir rozasiya xəstələrimiz, bura gül xəstəliyi də deyilir. Bəli, dermatoloji xəstəliklər, burada gül xəstəliyi də deyilir rozasiya xəstəliyinə. Akne xəstələrimiz, sonra vitiliqa dediyimiz dəri xəstəliklərimiz var, dəridə özünə ağ ləkələrlə bəli göstərir. Bu insanlar, əsasən bu insanlar günəş şüalarından tamamilə qorunmalıdırlar. Məsələn, hətta biz vitiliqa xəstələrimizə bilirik ki, normalda hamıya günəş kremindən qorunun dediyimiz halda vitiliqa xəstələrimizə həm günəş kremi ilə və həm də bir şapqa ilə, yəni başqa bir vasitə ilə belə, yəni günəş şüalarının və ya qollardadırsa qol uzun nazik bir köynəklərlə, yəni günəş şüalarının dərimizə günəş kremi ilə qorunsaq belə birbaşa düşməyinin qarşısına almalı olacağımız xəstəliklər var. Bəs yağlı, normal, qarışıq, yağlı dərilərimiz, yağlı dəri, akne, zaten akne və rozasiya xəstələrimiz yağlı dərili tipə malik olan xəstələrdir. Bunlar yağlı dərinin problemləridir ki, günəş şüalarının təsiri nəticəsində də həmin bizə bu yağı ifraz edən sebum hormonlarımız artır. Sebumlar bizə daha çox, pi vəzlərimiz bizə daha çox pi ifraz eləyir ki və bu pi ifrazının daha da artması nəticəsində məsələn akne xəstələrində daha bir ağırlaşmalar, yeni iltihablı elementlərin əmələ gəlməsi, yağ ifrazının artması, dəri probleminin artması, rozasiya xəstələrimizdə həm pi vəzlərinin işinə təsir eləyir günəş şüaları, həm qan dövranının, bilirik ki, rozasiya xəstələrimizdə bir bəlirli bir qızartı olur, kapilyarların qan damarlarının daha üzdə yerləşməsi ilə bağlı. İstidə də nə olur? Qan dolaşımımız daha bir sürətləndiyi üçün həmin kapilyarlara, həmin damarlara daha çox qan keçdiyi üçün, qan işlədiyi üçün orada var olan artıq bir qızartının daha da ağırlaşması, daha da tüpləşməsi. Çünki xəstələrimizdə, rozasiya xəstələrimiz yay gələndə onlar belə deyim də bir matəmə batırlar ki, bizim ən çətin sezonumuz, ən çətin mövsümümüz gəlir. Yəni, onların qorunması daha çətin olur. Əlbət, günəş şüaları hansı dəri problemləri, xəstəliklərə səbəb ola bilər? Yəni, normal dərimiz var və günəş şüalarından hansı dəri xəstəlikləri bizim orqanizmdə yarana bilər? Günəş şüalarından yarana bilir, yəni heç bir problemi olmayan bir insan normadan artıq günəş şüasına məruz qalırsa, bu zaman dəridə günəş ləkələrinin, melazma, hiperpigmentasiya ləkələrinin əmələ gəlməsinə səbəb olur. Yəni, günəş şüasına qorunmasız məruz qalırıqsa, heç bir qorunmamız olmursa, bunların yaranmasına səbəb olur ləkələrin, dərinin tez vaxtından öncə yaşlanmasının, vaxtından öncə qırışmasına səbəb olur normadan artıq günəş şüasına məruz qalmağımız. Çünki dərimizi qurudur günəş şüalarının təsirində, dərimiz daha çox quruyur. Yayda ümumiyyətlə dəri daha çox qurumağa meyilli olur, əgər bir problemli yağlı dəri tipi deyilsə, daha çox qurumağa meyilli olur. Ona görə də məsələn, dəri qırışmalarının daha çox artmasını və ən dövrümüzün ən aktual problemi dəri xərçənginin əmələ gəlməsinə qədər günəş şüalarından düzgün istifadə olunmaması gətirib çıxarda bilir, təəssüf ki. Bayaq siz dənizlərdə günəşlənmədən 10-16 aralığına qeyd etdiniz. Başqa hansı miyasları bilməliyik günəşlənməklə, bronzlaşma ilə alaqalı? Günəşlənmədə bronzlaşma sözsüz ki, hamımızın istədiyi bir... İlin 4 fəsli biz bronz olmaq istəyirik, bilmirəm, niyəsə daha gözəl görünür. Daha cazibədar görünür dəri o zaman bronzlaşlanda. Ona görə hamı bunu istəyir, amma sağlam bronzlaşmaq lazım. 10 və 16 arası olan aralığa diqqət eləməliyik və günəş kremlərindən istifadə eləməliyik. Bunlara biz elmi dili SPF kremlər deyirik elmi dildə, yəni
günəşdən qoruyucu faktoru olan, bizi həmin bayaq sadaladığım UVA və UVB şüalarından qoruyan kremlərdən istifadə eləməliyik. Ancaq kremlərdən istifadə həm də düzgün istifadə olunmalıdır. Məsələn, olur pasiyent yaxınlaşır, görürsən ləkəli bir üzdür. Günəş kremindən, SPF-dən istifadə edirsən mi, 40-lı yaşlarda, 40-ın üzərində yaşı olan bir xanım deyir ki, o nədir? Bilmir. Mən də ondan sual vermək istəyirdim. O kremin nə olduğunu belə bilməyənlər var. Yəni, bu qədər marifləndirməyimizə baxmayaraq. Sosial şəbəkələrdə, platformalarda, televiziyalarda mütəmadi marifləndirmə işləri edirsiniz. Mütəmadi marifləndirmə işləri gedir hamımız tərəfindən, bütün kolleqalarımız tərəfindən. Ancaq o cavab, artıq o cavabı işləndə ki, SPF nədir, biz yenə də bir məyus oluruq ki, yəni demək ki, yetərincə çatdıra bilmirik bəlkə də kütləyə. SPF kremlər günəş qoruyucu faktoru olan UVA və UVB şüalarından bizi qoruyan xüsusi laboratoriyalarda hazırlanmış kremlərdir. Və bu kremlər də istifadəsi də düzgün olunmalıdır. Birinci, burada nüans, dəri tipinə uyğun günəş kremi seçilməlidir. Bayaq qeyd elədik yağlı dərilər, aknesi, rozasiyası, müəyyən dəri problemləri olan yağlı dərilər. Yağlı dərili insanlar günəş kremindən istifadə edə bilmirlər. Hamısının dediyi eyni söz, doktor, aldım, bir-iki dəfə çəkdim, artıq çəkə bilmirəm. Niyə? Çünki dərimdə yağlı bir təbəqə yaranır, dərimdə yəni soğurulmur o krem. Ona görə mən ondan istifadə edə bilmirəm, dərimi narahat hiss edirəm. Demək ki, seçdiyiniz, aldığınız krem sizin dərinizə uyğun deyil. Yağlı dərilərin istifadə edəcəyi kremlər, hətta SPF belə su bazlı olmalıdır, dərini matlaşdırmalıdır. Bəli, bu dərinin zaten daxildən gələn bir yağı var. Biz çöldən də ona yağlı bir krem çəksək, orada artıq... Yəni, aləm bir-birinə dəyəcək, belə deyək, loru dildə. Ona görə, yəni, burada birinci nüans, dərinizə uyğun günəşdən qoruyucu krem çəkilməlidir. Rozasiya xəstələrinin özünün dərdən qoruyucu, günəşdən qoruyucu kremləri var. Quru dərli insanların özlərinin xüsusi günəşdən qoruyucu kremləri var. Və bu krem necə çəkilməlidir? Mən saat 9-da günəşdən qoruyucumu çəkdim, çıxmışam çölə. Gün orta saat 12-di, 1-di, 2-di, mən səhər 9-da yoxdur. Artıq o günəş kremimiz günəşin şüaları təsirindən uçdu, buxarlandı, biraz tərimizlə getdi, biraz günəşin şüaları ilə getdi, artıq yoxdur. Əgər biz 9-da evdən çıxıb işə gəlib ofisə girmişiksə, o başqa, amma əgər günəşin aktiv şüaları altındayıqsa, 2 saatdan bir, əgər xüsusi bir göstəriş yoxdursa dermatologunuz tərəfindən, bu xüsusi göstəriş dəri problemi, dəri xəstəliyidir. Yoxdursa, 2 saatdan bir, günəşə çıxmazdan 20 dəqiqə öncə çəkilməlidir, onun işləməyinə zaman verməliyik. Və 2 saatdan bir yenilənməlidir bu kremimiz. Əsas burada ən pik nüans budur. Bir də bir şey... Gəldiyi bir nüans, deyin zəhət olsa... Mən bir şey də çatdırım ki, bəzi insanlar deyirlər ki, mənim iş yerim içərdədir, kabinet şəraitində günəş görmürəm. Xeyr, nə qədər də günəş içəri daxili şəraitdə olsaq, çalışdığımız hər hansı bir ofisdə, bir otaqda bir pəncərə var. Və bayaq dedik, UVA şüaları çox uzun dalğalı şüalardır ki, onlar pəncərədən belə keçib, nüfuz eləyib və o pəncərənin arxasında maşında, bəyəm ən əsas elə pəncərədən keçdiyinin sübutu, maşında sükan arxasında olan insanların o sükandan kənarda olan tərəfləri həmişə daha sürücü kimi qaralır. Sürücü kimi, bəli, şişə bağlı olsa belə, kondisioner çalışsa belə, bizim o tərəfimiz daha çox... T-shirt izi qalır orada. Bəli, niyə? Deməli, bu günəş şüalarının pəncərədən keçdiyinin ən bari sübutudur. Hiç mənim ağlama gəlməmiş. Bəli, ona görə bir nüansa gəldim, öz şəxsi salımını vermək istəyirəm, elə dəyərli həmkarlarımın da adından. Bəs biz vizaj eləyən insanlar nəyək? Yəni, nə mənada? Səhər mən SPF-imi tətbiq elədim. Gəldim, qrimləndim və efrə daxil oldum. Efrədən sonra da axşam gedəcəm, vizajımı təmizləyəcəm. Amma gün boyunca mənim vizajım qalır. Mən vizajın üstündə mi tətbiq eləyim, silim təzdən mi tətbiq eləyim? Əslində, tam əslində silib təzdən tətbiq eləməlisiniz. Çünki vizajınızın, yəni o qat-qat olan kremləriniz artıq SPF-in sizi qorumasına kömək eləməyəcək. Ona görə ən yaxşı nüans, məsələn, sizin halınızda işdən çıxarkən, işin, məsələn, günün aktiv saatlarında çıxırsınızsa, işiniz 4-5 kimi saatlarda bitirsə, üzünüzü həmin vizajdan təmizləyib ki, zatən vizajın dəridə uzun müddət qalması o da bir başqa problemlər yaradır, dərimizə zatən yüktür. Ona görə məsləhətdir ki, onu təmizləyib, günəşdən qoruyucunuzu çəkib, tam qorunmuş, tam rahat şəkildə işdən çıxıb evinizə gedəsiniz. Aynə gözəl. SPF-lə bağlı danışmışkən bir nüansda qeyd edəyim, hansı ki, elə satılan yerlərdə, həmin o məhsullar təklif olunan yerlərdə SPF 20, SPF 30, SPF 50, 70, yəni rəqəmlər çoxdur. Bəs biz öz dəri tipimizə görə necə ayırd edə bilərik ki, bizim dərimizə
50, 30, 20 uyğundur? Çox insanlar, yaxşı bir nüansa toxundunuz, o 20, 30, 50-ni yaş olaraq qəbul edirlər. Ancaq bu tamamən yanlışdır. Yəni, oradakı o rəqəmlərin yaşla heç bir əlaqəsi yoxdur. Çünki siz dediniz, pasientlərdən gələn o nüanslar, məsələn, pasientə 30-lu yaşlarda, pasientə SPF 50 təqdim edəndə deyir, niyə SPF 50, axı mənim 30 yaşım var? Yəni, o tam fərqli bir nüansdır. O, onun üzərindəki rəqəmlər günəşdən qoruma dərəcəsini göstərir. Ancaq bu da o demək deyil ki, məsələn, SPF 100-ə qədər qoruması olan SPF kremlərimiz var. Ancaq bu belə o demək deyil ki, onlar sizi 4 saat, 5 saat qoruyacaq. Belə deyim, burada bir marketing növüdür, həmin o rəqəmlərin olması günəşdən qoruyuculuğunu artırır, amma sahada müddəti uzatmır. Yəni, hamısı 2 saatdan bir yenilənməlidir. Aha, əslində yay fəsli, üzə düşünürəm ki, daha çox qulluq olunan fəslidir. Çünki məlum günəş kremlərindən istifadə eləsək də, yeniliklərdən istifadə eləsək də, sanki düşünürəm, bu göz ətrafımızdakı qırışların daha çox Kəskinləşdirir bir dövrdür bu yay mövsümü. Bu xüsusda elə qırışlara keçməzdən öncə üz qulluğumuzdan soruşmaq istəyəcəm. Sizdəki yay mövsümündə üzə qulluq necə olmalıdır və hansı vasitələrdən istifadə daha tövsiyə olunandır, Nərmin xanım? Yay dönəmində dərimizə qulluq, yəni ümumiyyətlə dəri qulluğunun fəsli olmaz. Çox insanlar kosmetoloji prosedurlarda, hər hansı bir qulluqlarda yay dönəmində belə bir də cümlə var insanlar arasında, qoy dərim nəfəs alsın. Dərimiz zatən nəfəs alır, dərimiz zatən günbəgün özünü yeniləyir, amma düzgün seçilmiş prosedur və düzgün seçilmiş vasitələrlə biz bu yenilənməyə, biz bu nəfəs almağa el arasında deyiləm, bu nəfəs almağa daha da kömək eləmiş oluruq. Və yay boyu sadəcə məhdudiyyət qoyulur, dərini aşılayan, dərini qabıqlandıran, dərini soyan prosedur və kremlərə. Bunlara aiddir prosedur olaraq, bunlara aiddir lazer cilalanma prosedurları, dəri tamlığını pozan prosedurlar, məsələn, mikronilding dediyimiz prosedur, lazer cilalanma. İynə uçluqlu. İynə uçluqlu, dermafenlər. Bəli, o mexaniki dəri yenilənməsi gedir. Lazer cilalanmalarımız fraksional lazer şüaları ilə, fotona şüaları ilə, müəyyən cihazlarla, lazer cilalanmalarla dəri yenilənməsi edirik. Bunları yayda etmək olmaz. Və qulluqlarımızda isə retinol tərkibli kremlər, hansılar ki, bunlar da dərini az da olsa, yəni o prosedurlar qədər qabıqlanma verməsə də, amma az da olsa qabıqlanma verə-verə dərini yeniləyirlər. Bunları sıfıra endirmirik, sadəcə həmin o kremlərin istifadəsini həftədə 2 dəfəyə qədər azaldırıq. Məsələn, qışda hər axşam retinol serumumuzdan, retinol kremimizdən istifadə edirdiksə, yay dönəmində bunun istifadəsini həftədə 2 dəfəyə qədər azaldırıq. Yəni, həftədə 2 dəfə yetərli olur. Ancaq dərimizin əsasən təmizliyi, quru dərilərin özlərinə uyğun vasitələrlə, yağlı dərilərin, həssas dərilərin, hər bir dəri tipinin özünə uyğun vasitələrlə dərinin təmizlənməsi, gündə 2 dəfə səhər axşam düzgün vasitə ilə yuyulub pH-nin normallaşdırılması, günə dəriyə uyğun günəşdən qoruyucu kremin çəkilməsi bu mütləqdir. Yay boyu bu qulluqlarımız mütləqdir. O ki, qaldı kosmetoloji prosedurlar, belə də bir yanlış məfhum var ki, yay gəldi, bütün kosmetoloji prosedurlara stop deyilir. Xeyr, sadəcə bayaq sadaladığım dəri tamlığını pozan kosmetoloji prosedurlara stop veririk. Hamısına yox. Amma digər dəri nəmliyini bərpa etmək, bunda biz məsələn inyeksiya şəklində biz vitaminlər yeridirik dəriyə, plazmalar yeridirik dəriyə, dərinin nəmliyi, cavanlıq mənbəyi olan gyaluron turşuları yeridirik, kollagenlər yeridirik. Bunları tam tərsi yayda 2 qat artırmalıyıq. Çünki bayaq özünüz qeyd elədiniz, günəş şüası neyinir, nə qədər də qulluq eləsək, nə qədər də krem çəksək, bir gözümüzü qıyırıq, bir alnımızı qırışdırırıq, dərimiz quruyur. Tez-tez tərliyir, biz üzümüzə daha tez mexaniki, tez-tez toxunuruq mexaniki olaraq. Ona görə bunların bizim dərimizə verəcəyi zərəri minimum endirmək üçün tam tərsi, bayaq sadaladığım bu kosmetoloji prosedurlar dəri nəmliyini, dəri yaşlanmasını gecikdirən, dəri nəmliyini artıran kosmetoloji prosedurlarımızı daha da yay dönəmində artırmalıyıq. Mən dəyərli izləyəcəmizə qeyd eləmək istəyirəm ki, danışdığımız əsnada suallarını səsləndirmək istəyən, canlı efirə qoşulmaq istəyən, amma qoşula bilməyən, səbri çatmayan izləyəcəmizə qeyd eləmək
demək istəyirəm ki, bütün suallarınızı aşağıda qeyd olunan sosial şəbəkə adresimizə qeyd edə bilərsiniz və yaxud da əlaqə nömrəmiz də var ki, yazılı qeyd olunur monitorun aşağı bölümündə silinməmə şərtindən sizlərə də şifahi olaraq böyük məmnuniyyətlə səsləndirirəm ki, 051 352 29 93 051 352 29 93 şöbəsi əlaqə saxlayıb dəyərli dermatovenerolog estetlə, yəni dəyərli mütəxəssisimiz Nərmin xanım Əkbərlinə sizə əlaqə saxlayıb suallarınızı səsləndirə bilərsiniz. Elə günəşdən danışdıq. Belə deyim də, günəşin şüalarından danışırıqsa, gəlin real etiraf eləyək ki, şəxsən öz adıma deyirəm ki, həqiqətən yay mövsümünü çox sevirəm, amma yay mövsümündə gözümün ətrafındakı qırışların daha çox aldığını və mütləq sonrasında dəyərli kosmetoloqumun yanına getdiyimi bir mənalı xatırlayıram. Çünki heç bir prosedurlar, heç bir, nə bilmək, bu evdə hazırlayırdığı özümüz üçün bu yumurta sarısı, maskalar, müəyyən preparatlar. Yoxdur elə bir şey. Elə bir möcüzə yoxdur. Heç bir möcüzə və preparat botoks əvəzləyə bilməz. Həqiqətən bu belədir. Şəxsən mən özüm də yaşımız azdır, 30 yaşına yaşdı, hələ gedməyə botoksa, amma elə deyil. Botoksun yaratdığı gözəl təsir qədər heç bir təsir gözəl ola bilməz. Bu xüsusda botoksdan bağlı soruşmaq istəyirəm sizdən, çünki günəşdən danışdıq, günəşin yaratdığı təsirlərdən danışdıq, amma günəşin yaratdığı qırışlardan da danışaq ki, bu qırışları necə ayırd edə bilərik və yaxud elə baxın, alın nahiyəmizdə çoxumuzda indi biz yeni eləmişik də, maşallah şüşə kimi düzümüz, amma xanımlarımıza, bəylərə bu xüsusda qarşılıqlı da həqiqətən siz də çox gözəlsiniz və dəriniz də çox gözəldir. Mən onu efirdən izləyicilərimiz hiss edir, yoxsa yox, çox gözəl dəri tipiniz var həqiqətən də, parıltılı belə. Neynəmiz sizin zeyri, onu soruşum yeri gəlmişdir. Hamıya neynirəm, özümə də ondan edirəm. Qulluq prosedurlarımı heç vaxt axsatmıram. Maşallah. Yəni, iynə prosedurlarımı, bura biorevitalizantlar, müəyyən vitaminlər, vitamin komplekslər. Yəni, bunları mütəmadə olaraq edirik, artıq yaş gedir, yaşın sözünü deyir. Yəni, biz bunları etməsək, həqiqətən də etmədikcə yaranan problemləri sonra aradan qaldırmaq olmur. Həqiqətən olmur. Artıq qırışlar çapıq kimi qalır. Bəli, artıq dəri sınması deyirik biz ona, qırış Hətta bəylərdə mən onu çox görürəm. Hətta xanımlarda da illər əvvəl görürdüm, amma xanımlar şükür ki, düzəlir yavaş-yavaş o qırışların vaxtında. Şükür, danışa-danışa biraz marifləndirilir. Hə, eynən. Amma bəylərdə həddən çox görürəm bu alın nahiyələrində. Sakit durduqları halda belə artıq orada dərisin. Bir var aktiv mimika zamanı. Qırış deyil, o artıq çapıq dənirli. Artıq çapıqdır, bəli. Biz bunlara, bir var mimik qırışlar, biz bunları bölürük qırışları. Bir var mimik qırışlar. Mimik qırış odur ki, mimika zamanı görünür, mimikanı dayandırdın, görünmür. Amma statik qırışlar artıq sən sakit dayandığında belə, orada o xəttlər, o dediyiniz o çapıqlar özünü göstərir. Bunlar artıq dəri sınmasıdır. Burada artıq... Orada artıq botoks təsir eləmir. Xeyr, orada botoks sadəcə əzələ aktivliyidir. Daha da kəskinləşməsin, daha da qırışdıra-qırışdıra, daha da sındırmasın deyə biz o mimikanı bloklayırıq botoksla, amma orada artıq o cızıqlar görünür. Yəni, burada artıq o cızıqların, o dəri sınmalarının tamamən getməsi üçün digər prosedurlara da əl atırıq. Yəni, botoksın artıq orada gücü yetmir. Ümumiyyətlə, botoks üçün yaş limiti var mı, aşağı yaş limiti? Ona gətirirdim cümləmi. Botoks 18 yaş üzəri oluna bilər. Ehtiyac olunduğu təqdirdə? Ehtiyac olunduğu təqdirdə. Əvvələr deyirlər 35 yaş, 40 yaş. Yox, yox. İnanın ki, pasiyent gəlir 22 yaşında elə bir qırışı var ki, həqiqətən dəri qurudu. Kompleks eləyir. Dəri qurudu, quru dəri, susuz dəri, biraz da, məsələn, baxımsız dəri olanda, yəni o qulluq vasitələrini, baxımlarını düzgün etməyən xanımlarda 22 yaşında belə çox dəri qırışlar görmüşük. Göstərişdir bu artıq. Ona görə cümləni həmişə qeyd edirik. Qırış varsa, botoks etdirin. Bunu gözləməyin. Çox deyirlər, nə yaşın var sənin gözdə 40-dan sonra. 40-dan sonra artıq botoks kömək eləməyəcək. Bura artıq bir üzgərmə əməliyyatı lazım olacaq. Bəli, artıq burada əməliyyatdan söhbət gedəcək. Çünki problem var olduqca, o nə qədər ki yüngüldür, bir var onu yüngül vaxtı, bir də var çox dərinləşəndən sonra artıq onu aradan qaldırmaq olmur. Ona görə botoksda yaş məfhumu yoxdur. 18 üzəri qırış varsa, botoks olunmalıdır. Düzgün dozlarda çox insanlar qorxur botoksdan. Çünki, məsəl üçün, siz elətdirirsiniz, düzgün elətdirirsiniz, düzgün olunan insanlar artıq bu botoksı sizin kimi ondan aldıqları effekti heç nədən almadıqları üçün, belə deyim, alüdəsi olurlar. Yəni, həqiqətən də yaxşı mənada, ildə bir dəfə. Amma qulluq prosedurlarımızı edib, evdəki kremlərimizi edib, qulluqlarımızı edib, iynə prosedurlarımızı edib, sonda ildə bir dəfə botoks nə gözəl. Amma o qədər ki, ağırlaşmalar görülür insanlar qeyri-mütəxəssislər tərəfindən.
Ona görə insanlar da botoks deyən kimi deyirlər ki, yox, mən botoks eləsəm mimikam donacaq. Məndə çox süni qalacaq, sünilik olacaq. Niyə elə də düşünürsən? Görmüşəm, artıq bilirsən ki, bu ya qonşusunda, ya iş yoldaşında, ya kimdəsə, qeyri-peşəkar birinə elətdirmiş birində botoksun xoşa gəlməyən bir effektini görür. Ona görə də dəyərli izləyicilərimiz, əlxüsus dəyərli xanımlar, çünki bu prosedura daha çox xanımlar müraciət edirlər, nə qədər də bəylər günümüzdə çox müraciət eləsələr belə, xanımlara çata bilməz. Dəyərli xanımlar özümüzdən də çox şey asılıdır. Yəni bir vətəndaş olaraq, bir pasiyent olaraq özümüzdən çox şey asılıdır ki, getdiyimiz həkimin diplomunu tələb eləmək bu bizim ən doğal haqqımız, ən real haqqımızdır. Çünki gəlin real danışaq da, əminəm sizin də bu yaralı yerinizdən biridir ki, dünən sırağa gün başqa sahə mütəxəssisidir, saç ustasıdır, dırnaq ustasıdır. Bu gün botoks iynə götürməlinə botoks eləyir. Və o qədər belə hallar baş verir ki, yanlış müdaxilə olunur. Daha sonra putoz formasında gəlirlər ki, Nərmin xanım bizi yerdən götür. Bizi qaldır. Bizi belə vəziyyətdə saxlama. Bu cür hallar da çox olur. Çox olur bu cür hallar və qeyd elədiyiniz kimi bəzən pasiyent diplom soruşanda görürsən ki, utana-utana soruşur ki, bəs xətrinizə dəyməzsə diplomunuzu, deyirəm tam tərsi. Çox xoşum gəlir. Kim arif edilər? Soruşun. Haqqınızdır bu sizin. Kaş ki, hamı istəsin bu diplomu və hamıdan istəyin. Gedib başınız daşdan daşa dəyəndən sonra yox. Və kosmetolog qəbuluna da yalnız elə kosmetoloji klinikalarda, xəstəxanalarda, poliklinikalarda və yaxud ümumilikdə həkim qəbuluna, yəni gözəlik mərkəzlərində yox, axı, bu da var. Bu da var, bu günümüzün yaralı yeridir, yəni danışmaqla bitməz. Əslində, ümumi olaraq günümüzdə hansı kosmetoloji prosedurlara tələbat daha çoxdur, Nərmin xanım? Yəni, botoksla yanaşı günümüzdə hansı kosmetoloji prosedurlara tələbat həddən ziyadə çoxdur? Kosmetoloji prosedurlara əsasən aparat kosmetologiyasına günbəgün tələbat artır. Buna daxildir fotona cavanlaşmalar, fotona 4D, 5D cavanlaşmalar, fraksion lazerlə dəri cilalanmaları, burada bilirik ki, məsələn, əksər insanlar akne problemi ardınca akne sağalandan sonra post-akne çapıq şəklində özünü qoyur dəridə, mütləq görürsünüz. Nahamarlıqlar olur, atrofik çapıqlar olur və bu problemi aradan qaldırmaq üçün bizə çox gözəl fraksion lazer cihazları kömək edir və günümüzdə deyərdim ki, yəni sezonunda, artıq sözsüz ki, onun sezonu artıq bitdi, sezonunda yəni bu prosedurlara bu tələbat günü-gündən artır. Yaxşı da ki, bu cihazlarımız əlimizdə var ki, o insanları o komplekslərlə yaşamaqdan xilas edə bilirik. Çünki illər boyu, yəni həmin çapıqlarla yaşayanlar var. Digər inyeksiyon prosedurlarda isə, bilirsiniz, tələbatın artması həkimin çatdırmasından, kosmetoloji prosedurları pasiyentə aşılamasından da asılıdır. Məsələn, sadəcə illərdir kosmetologa dolğu və botoks üçün gedən pasiyent yaxınlaşır, yenə də deyək ki, kosmetologun dəyişib, Nərmin xanımın yanına gəlib, yazılır dolğu botoks, gəlir baxıram sonuncu dəfə nə bir müalicə prosedurlar, heç bir şey, sadəcə dolğu və botoks, axı niyə, bax bu cürə prosedurlar var, inyeksiyon, bu vitaminlər, bu, bunları pasiyentə aşılayırıq, əlbəttə bir dərimizə müalicə, mən dolğu botoksa kökücəyirə var, eksosom kökücəyirə günümüzdə çox gözəl, bu dəqiqə hal-hazırda çox gözəl bir preparatlarımız var, egzosomlarımız var. Yəni, hər cür ən gözəl şəraitimiz var bu dəqiqə dərimizi daha gözəlləşdirmək, daha da parıltılı, daha da baxımlı, daha da gözəl görünməsi üçün. Yəni, bunları pasiyentə aşılamaqdan çox şey asılıdır ki, məsələn, bir həftə öncədən dolğu botoksa yazılmış xanım artıq orada sildirir, bir revitalizasiya proseduruna yaxınlaşır, digər dəri üçün müalicəvi prosedurlara yaxınlaşır. Ancaq elə insan da var ki, ona ya vaxt baxımından məhdudiyyət olur, məsəl üçün 10 gün sonra bir məclis var, 10 gün sonra bir tədbir var. Yəni, mən ora qırışsız getmək istəyirəm. Hə, bunun yolu botoksdır. Burada biz bir revitalizasiya edərək həmin pasiyenti həmin 10 gün sonraki məclisə qırışsız göndərə bilmərik. Ona görə, yəni, burada dediyim kimi, həm pasiyentin istəyindən, biraz maddi durumundan və həkimin də ona yönətməyindən çox şey asılıdır ki, mən həmişə pasiyentlərimi müalicəvi prosedurlara birinci önəm verməyə, birinci yönəlməyə dəvət eləyirəm. Dediyim kimi, 95%-ləri razılaşır, 5%-də bəzi nüansları, bəzi səbəbləri düşünərək yenə də öz bildiyi kimi gedirlər. Əlbəttə. Əslində, keyfiyyətli sizi kosmetologiya deyilən zaman ağlı ilk olaraq həmin o preparatların keyfiyyətlilik gəlir ki, həqiqətən də preparatın keyfiyyətli olması da günümüzdə ən aktual mövzulardan biridir ki, istəyəcəm sizdən soruşum, sizin istifadə etdiyiniz preparatlar hansı keyfiyyət
standartlarına cavab verir və daha çox hansı ölkənin məhsullarını sevərək istifadə edir? Təbrik edirsiniz. Ən çox, yəni çox gözəl suala, çox gözəl nüansa toxundunuz. Günümüzdə o qədər keyfiyyətsiz preparatlar var ki, o qədər keyfiyyətsiz, yəni heç dərinin xarici səthinə vurmağa insanın qıymayacağı preparatı injeksiyon şəkildə daxilə yer edənlər var. Yəni, orada da çox böyük ağırlaşmalarla qarşılaşırıq təəssüf ki. Ona görə mənim üçün önəmli olan gigiyenik sertifikatı olan hal-hazırda ölkəmizdə tam qanuni şəkildə qeydiyyatdan keçmiş gigiyenik sertifikatı olan preparatlarla işləməkdir və bununla da özümü çox rahat hiss edirəm. Yəni, hamı evinə bir üçün, yəni maddi qazancı üçün işləyirəm, o maddi qazancı da çox rahatlıqla qazanmaq lazımdır. Çox rahatlıqla da onu, yəni ona görə, yəni mən günümüzdə yəni işlədiyim ilk gündən bu yana buna çox önəm verirəm. Fransa istehsalı, İtaliya istehsalı, Koreya istehsalı çox gözəl preparatlarımız var. Dediyim kimi bizə onu çatdıran şirkətlərin gigiyenik sertifikatının olması, yəni tam qanuni şəkildə bu preparatların ilk öncə onların təqdimatında oluruq. Yəni, bu preparatı şirkət gətirdi, qoydu, bunu işlət, xeyr. Yəni, hə, nə gözəl, təqdimat elədin. Ondan sonra onların bir elmi təqdimatlarında oluruq, onları bir özümüz araşdırırıq və həmişə də pasientlərimə deyirəm, özümü sizlərə fəda edirəm. İlk öz üzərimdə dənəyirəm, əgər ağlıma batdısa preparat, öz üzərimizdə dənəyirik, özümüzün, yaxınlarımızın üzərində bir effektini görürük, ondan sonra hə, biz artıq... Anlaşıqlığına, digərlərinə və pasientlərə də həmişə deyirəm, məsələn, gəlir, 5 ay bundan əvvəl dolğu elətdirmişəm, bugün hansı dolğu olundu, bilmirəm. Deyirəm, sənin ixtiyarın yoxdur. Yoxdur, bir mənalı olaraq sənin ixtiyarın yoxdur ki, adını bilmədiyim bir iğnəni, bir inyeksiyanı üzvə toxundurmağa icazə verirsən. Necə? Göstərmə daxı, deyirəm, göstərməsə belə, sən dönüb, göstərir nə gözəl. Amma göstərmirsə belə, sənin haqqındır çönüb deməyə. Pasportunun içində ən keyfiyyətli preparatların qutusunun içində pasportu var, istehsalın ölkəsinə, ölkəyə aid, yəni bir məlumat var, istifadə müddətinə dair, yararlılıq müddətinə dair bir məlumat var. Yəni, sən bütün bunları ya sənə göstərilməlidir məcburi şəkildə, ya da göstərilməlidir, göstərilməsə də sən tələb eləməlisən bunu. Yəni, belə bir şey. Ona görə pasientlərimizə ayıq olmağa çağırırıq. Soruşan, onu yenə də deyirəm, pasient məsələn bir də görsən, utana-utana soruşur ki, doktor, incimərsiz adını deyirəm, incimək nədir? Zatən mən prosedura başlayanda sənin gözümün qabağında açacağım, göstərəcəm, sənə pasportunu verəcəm. Yəni, bu sənin haqqındır və kaş ki, hamı soruşsa. O zaman bu qədər olan, bu xoşa gəlməyən nüansları inanın ki, minimum endirə bilərik. Rekonstruksiyalar bu qədər olmaz. Bu cür hər kəs soruşsa və hər kəs də pasientlərinə bu cür doğmalıq səmiyyətlə yanaşsa. Bir çox mövzulardan danışdıq. Hansı ki, günəşlərdən, qırışlardan, dolğulardan, botokslardan, biolardan bir çox dərimizlə bağlı gözəlliklərdən danışdıq ki, xanımlara, bizlərə ən gözəl libasımızla bağlı, yəni dərimizlə bağlı hansı tövsiyələri verərdiniz? Yenə də əvvəldə dediyim cümləyə qayıdırıq ki, dərimiz ən dəyərli geyimimizdir, ən dəyərli libasımızdır və bu libasımızı bacardığımız qədər təbii şəkildə qoruyaq. Bir az da, yəni həmin bu kosmetoloji prosedurlar abartılı şəkildə olanda istənilməyən, yəni, qonşum eləyib, mən deyiliyim, yəni lazım olmayan, bir insana lazım olmayan bir prosedurlar da olunanda burada artıq süniliklər də yaranır, yəni o da günümüzün reallığıdır. Ona görə dərimizi vaxtında, zamanında professionala etibar edərək, profesionalların əlinə buraxaraq zamanında, yəni qırışımız dərinləşib statik qırışa dönmədən, üz sallanmalarımız artıq cığırından çıxmadan, yəni bir var yüngül düşmə, bir var artıq burdan bəlirli bir sallanmamız olmadan, dərimizdəki ləkələr tüntüləşmədən, əgər ləkəmiz yoxdursa nə gözəl, qorunuruq. Ləkə əmələ gəlibsə artıq, demək ki, sizin qorunmanız düzgün deyil, bunu tüntüləşdirmədən profesionala müraciət etmək. Yəni, kaş ki, heç kimdə problem olmasın, problem olmadan və ya var olan problemi ağırlaşdırmadan düzgün şəkildə, düzgün müdaxilələrlə, düzgün qorumalarla, düzgün prosedurlarla, düzgün kremlərlə dərimizin cavanlığını, parıltısını saxlamaq inanın ki, öz əlimizdədir. Aynı güzək.
Tam həqiqətən öz əlimizdən. Və mən düşünürəm ki, bu tövsiyələrdən sonra əlavə bir şərhə ehtiyac qalmır dəyərli izləyicilərimiz. Çox təşəkkür edirəm Muxan sizə. Mən təşəkkür edirəm dəvətiniz üçün. Qızıldan dəyərli zamanınızdan ayırdığınız üçün, dəvətimizi qəbul edib gəldiyiniz üçün və bizi elə dərimizlə bağlı maarifləndirdiyiniz üçün təşəkkürümüzü bildiririk. Mən təşəkkür edirəm. Dəyərli izləyicilərimizə qeyd etmək istəyirəm ki, bu gün biz əhatəli bir çox gözəl mövzulardan danışdıq və həftəmizi elə gözəlliklə başlamış olduq ki, efirə zəng edib canlı efirə qoşula bilməyən izləyicilərimiz 051 362 29 93 əməsi yanaqa saxlamaqları şiddətə tövsiyə edirəm ki, elə dəyərli mütəxəssisimizin də qeyd elədiyi kimi həkiminizi yüz ölçüb bir biçərək seçmək lazımdır və ən peşəkar əllərə sağlamınızı və gözəlliyinizi zamanında, gec olmadan etibarlanməlisiniz ki, elə qeyd elədiyimiz kimi dəyərli mütəxəssisimiz peşəkar dermatoloq Estet Nərmin xanım Əkbəli ilə çox maraqlı yarım hissənin sonuna doğru gəldik və qısa reklam fasiləsi keçid alacaq. Fasiləmizdən dərhal sonra isə bizim psixoloji durumumuzun bioloji halımıza təsiri ilə bağlı əhatəli dəyərli mütəxəssis Türkay xanım hamımızı maarifləndirəcək. Odur ki, izləmədə qalın. Qısa fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edə dəyərli izləyəcəyiz. Artıq günlərdir anonslardan görürsünüz və dəyərli mütəxəssisimizlə proqramımızın birinci yarım hissəsinin yekununda da qeyd elədiyimiz kimi 21-ci əsrdə yaşayırıq və 21-ci əsri bütün dünyada olduğu kimi Azərbaycanımızda da psixologiya əsri elan ediblər ki, elə bizim bütün orqanlarımızı idarə edən bizim beynimiz və beynimizi idarə edən psixoloji durumumuzdur ki, elə psixoloji durumumuz da bütün həyat təsirimizə, həyat keyfiyyətimizə, hətta xəstəliklərimizə, sağlamımıza belə təsir göstərir ki, hər bir xəstəlik ruhsal bütün xəstəliklərin, yəni istər ürək, istər böyrək, istər beyin, bütün xəstəliklərin ruhsal səbəbi və bir ruhsal problemin isə bilinc altında yatan təsiri vardır ki, bu təsirlərdən qaldırdığı zaman yaşadığımız xəstəliklər, problemlər aradan qalxmış olur ki, hər bir insanı əhatə edən bir bioenerji vasitəsi var ki, əksər hallarda əksər xəstəliklərin kök inancını da məhv etmək, onlara qalib gəlmək mümkündür, dəyərli izləyicilər. Qeyd etmək istəyirəm ki, yüksək bioenerji üzərində dayanmış bilincaltı meditasiyalar, terapiyalar vasitəsilə bu xəstəliklərin hər birinə son qoymaq mümkündür ki, ən ağır xəstəlik kimi bildiyimiz onkoloji xəstəlikləri belə bilincaltı vasitəsilə, şuuraltı vasitəsilə, bioenerji vasitəsilə qalib gəlmək mümkündür ki, elə bu mövzularla bağlı bizim dəyərli mütəxəssisimiz peşəkarlığına əmin olduğumuz bir mütəxəssis studiyamızın özəl qonağıdır ki, elə onun da təqdimatını böyük məmnuniyyətlə eləyib sözü onun özünə yönəltmək istəyirəm ki, elə enerji və şuuraltı terapiya uzmanı dəyərli mütəxəssisimiz, enerji terapistimiz Türkay xanım Rəsul studiyamızın özəl qonağıdır. Xoş gəlmisiniz. Allahın salamı, bərəkəti, nuru hamımızın üzərinə olsun, hamımızın üzərinə olsun. Təşəkkür. Burdan Can Naxçıvanımı salamlayıram. Xoş gəlmisiniz. Qızım Leylanı, oğlum Rəsulu, bütün Can Naxçıvanımın bütün dəyərli analarımı, bacılarımı salamlayıram. Bunlar efir oturublar, indi məni izləyirlər burdan, bilirəm. Bəli, gəlmişəm sizi. Çox gözəl bir enerji var bu kanalda. Doya-doya, hər zaman buraya yəni, çox belə sevinərək, çox belə yüksək enerji ilə gəlirəm bura həmişə. Sizin çox gözəl həqiqətən enerjiniz vardı. Can, mən çox sizin enerjinizi ki, qarşılıqlı təmas edir. Enerjini çağırdıq insanlar var həqiqətən də. Əslində, mən qeyd eləmək istəyirəm ki, bayaq elə bizim dəyərlimiz Türkiyə xanım studiyamıza daxil olduğu zaman mən gördüm ki, nəsə belə yorulub. Nəsə belə Türkiyə xanım həmişəki Türkiyə xanım deyil. Dedim 100% o qədər xəstəlikləri şəfalandırıb gəlmişsiniz ki, o neqativləri özünüzə alıb pozitivləri vermişsiniz və o neqativlərlə gəlmiş olmuşsunuz studiyamıza. Ona gördük ki, biz Türkiyə xanım, biz sizi belə neqativ görmək istəmirik. Sizi həmişə pozitiv, həmişə yüksək ruhlu, hər zaman yüksək enerjili görmək istəyirik və o enerjini də biz sizdən alırıq ki, müsbət enerjini də qaytarıb sizə təhvil verə bilək. Təkrar xoş gəlmisiniz. Təşəkkür edirəm. İnanın 5-6 pasiyentdən sonra klinikadan birbaşa gəlmişəm bura. Aristokrat klinikasında pasiyentlərimizi qəbul edirdik. Çoxsunu geri qaytardıq. Bugün ora dolub daşırdıq. Amma çatdıra bilmədiyimizdən 5-6-sını qəbul eləməklə hələ hətta çox oldu belə. Ki, yəni biraz frekans biraz şey ola bildi ki, mən də yorğunam biraz. Gəlmişəm bura. Bəli. İndi bütün yorğunluqlarımızın hər birini kənara qoyuruq və çox gözəl sıfırlanmış bir beyinlə, sıfırlanmış bir enerji ilə studiyamızın özəl qonağısınız və sizdən çox gözəl enerji və eyni zamanda informasiyalar maariflənmək istəyirik. Siz həqiqətən özlərində dayanmadan çalışan, vuruşan bir mütəxəssislərdənsiniz ki, elə bayaq da qeyd elədik ki, hər bir xəstəliyin şuuraltı və ruhsal səbəbi var. Bu prosesin ümumiyyətlə necə baş verdiyini istəyirəm ilk öncə sizdən soruşum. Yəni, bioloji xəstəliyimizin bizim ruhsal durumumuzla nə kimi əlaqəsi, nə kimi mexanizm var? Sağlam ruhda sağlam bədən olur. Bunu həmişə deyirik. Şuarımız bu bizim, yəni enerji adamların şuarıdır. Ruhumuz sağlam olanda, təmiz olanda, efir bədənlərimiz təmiz olanda, bütün o
bütün duyğusal bədənlərimiz, ruhsal bədənlərimiz təmiz olanda, saf olanda, yəni bizim psixoloji durumumuzda, fiziki cisimimizdə saf olur, təmiz olur. Və bəzən bunu şüuraltı terapiyalarla da terapiya eləmək olur, başqa üsullarla da eləmək olur. Amma ən dərin üsullardan, yəni biri ilə, yəni o qədər dərin enerjilərlə çalışmışam ki, Allahın izni ilə artıq o duru görü, duru his hamısı o açılıb məndə deyə. Azərbaycanda yəni avranı görən mütəxəssis özümü deyə bilərəm, yəni bunu tam deyə bilərəm. Çünki ona görə də belə yorğunçuluq, ağır pasiyentlərlə çalışmaq filan, yəni bu gəlir mənə çatır. Yəni çünki Rəbbim onları mənə yetirir ki, şəfalanmaq artıq vaxtları gəlibdir. Onun üçün də biraz bizdə enerji dəncədə olmaya bilər bəzən. Amma şükürlər olsun, Allah gözə şəfalanmalarımız var. Bəli, maşallah. Çünki mən bu yaxında indi pasiyentlərimdən danışım, şəfalanan pasiyentlərimdən. Naxçıvanda ad çəkməyəcəm, amma zaten bilirlər, onsuz da bilirlər. 11 ildən uşaq olmayan xanım var idi. Bilmirəm ki, sən efirdə demişəm ya yox. Yəni 11 ildən bəli uşaq olmayan xanım var idi. İndi yəni, siz diplomu oldu, bəzən deyirlər, nə oldu ki, sən bil, əstəğfurullah. Amma yox, onun cinsəllik tərəfdə möhürləri var idi. O, dediyim kimi, tüp bəbəkdə olsaydı, gözəl dəyərli ginekoloqlarımız var, eləməlidir. O, fiziki cisimə aid bir şeylərdir. Ancaq yəni, bunun ruhsal problemi var idi. Bioloji gedib, həkim deyir ki, sənin bioloji problemin tibbi... yoxdur, xəstəliyin yoxdur. Yox, bəli, yox, gedib də bütün şey alıbdır, yəni bütün Ərzurum aparıblar, Tehran aparıblar. Ekstraplarına mayalama eləyiblər, içmə tutmayıb. Tutubdursa da, yəni olmayıb. Tələf olub. Çünki burada ruhsal olaraq onun problemi ruhsal idi. Çünki burada bu bədənində, gördüyüm artıq o bədəndə, o meridianlar pis gündə və möhürlü idi ora. Deməli, onu biz daramaqla, təmizləməklə, 5 gecələr yoxsuz, ruhsal olaraq ruh, Allah dostları, belə deyim. Deməli, biz Türkiyə xanımı efirdən tanış olmuşdu. Yəni, efirdən öncə tanımırdıq, amma efirdən sonra çox güzəl dostluğumuz, münasibətimiz, doğmalığımız yaranıb. Keçən dəfə efirdən çıxandan sonra, elə izləyəcəyimiz özüm qeyd edəyim. Keçən efirdən çıxandan sonra, hansı ki, Türkiyə xanım məni efirdən öncə əminəm ki, tanımırdı. Çünki bəzi hallarda heç, belə deyək də, biz dünya ulusu deyilik ki, hamı biz tanısın. Düzdür, teleparacıq müəyyən qədər insanlar tərəfindən tanınırıq, amma dünya ulusu deyilik də, %100 hər kəs tanısa və Türkiyə xanım efirdən öncə məni tanımırdı. Efirdən sonra biz çıxdığından sonra bir çay içdiyi otaqda bir həmsöhbət olduq. Türkiyə xanım mənə dedi ki, sənin sağ tərəfində bir ağırlıq var. Yadınıza gəlir Türkiyə xanım. Bəli, bəli, bəli. Dedim ki, nə kimi ağırlıq, nə hiss edirsiniz? Yəni, sağ tərəfində necə bir ağırlıq? Dedi, sən nə qədər də desən də, gülsən də, sağ tərəfli bir ağırlığım var. Və mən ondan sonra açıb danışdım ki, mən sağ ağciyərimdən əməliyyat olunmuşam və yarı pay kəsilib götürülüb. Ona görə ağırlıq hiss edirsiniz yəqin ki. Yəni, demək ki, sizdə müəyyən bir, belə deyək də, bir vergi deyim, bir enerji deyim, müəyyən bir üst səviyyə nələrsə var ki, siz onu hiss edirsiniz. Yəni, niyə başqa bir orqanımda, niyə başqa bir yerdə yox, mən sağ tərəfdə gördünüz? Gördüyümüz odur, yəni sağ auramız artıq görsənir, ruhsal bədənlərimizi Allahın elmi mənə bunu açıbdır. Yəni. Hər kəsi görürsünüz, eləmi? Yəni, hər kəsin alana keçəndə yoxlaşanda bəzən düzü gülməli görsənə bilir, bəzən alay eləyirlər ki, belə-belə. Amma bir insan bir aləti yaxşı çala bilər, musiqi alətini deyək, yaxşı ifadə edə bilər, fitri istidadı vardır. Biri aşbazlıq eləyə bilir, gözəl yemək pişirir, bunu həmişə qeyd eləyirəm. Biri yüksək dərəcə rəssamdır, mühəndisdir. Birisində də Allah elə bir fitri istedat verir ki, yəni o da insanla bağlı ruhsal bir şeylər Allah, yəni. İnsan səyyafı, ona da insan səyyafı deyilir. İnsan sərrafı deyiləm, amma sadəcə insanın o meridianlərdən ibarətdir, sadəcə insan fiziki cisimdən ibarət deyil. Bəli, yəni, əlbəttə. Bizim fir bədənlərimiz necə, yəni bizim yəni, gördüklərimiz hamısı yəni, bizim şüuraltımızın uydurmasıdır qətiyyən. Mümkün deyil, yəni mümkün deyil, biri, biri uydurma olsun, ikisi uydurma olsun, yüzlərlə insanların hər biri mi uydurmadır? Baxın, çünki gözə görünməyən hər şeyə insanlar bəzən inam gətirməyə bilir. Özünüzün belə təəccübləndiyiniz hansı pasiyentləriniz? Çox təəccüblənirəm özüm yəni. Özüm çox təəccüblənirəm bu şeylərə. O bir solusluqda nəyəcə çəkən xanımda. Bəli. Nə gördünüz? Necə yəni onun terapiyaları, meditasiyaları, psixoloji necə yanaşdınız ona, bioenerji necə yanaşdınız ona? Bizim yəni təlimlərimizdə də var. Auranı görməyi də öyrədirik insanlara. Bəzən insanlar bəzi görə, bəzən görə bilirlər, bəzən görə bilmirlər. O yəni baxır açılımlara. Uşaq 5-6 idi bu işin içindəyəm deyə artıq o təlimlərin də rolu var, o işləməyin də rolu var hamısının. Artıq açılımlar olub yavaş-yavaş, amma birdən-bir olduğu üçün mən bunu hər şeyə yaradan eləyir zaten. Bəli. Allaha mən bunu bağlayıram. Allah eləyibdir bunu. Hər şeyim necə deyim axı insan bir şey itirməmiş, yəni bu şeylərə nail ola bilmirdi. Allaha qurban olum. Allah hər şeyi məndən bəlkə təcrid elədi, amma əvəzində elə bir böyük bir elm verdi ki, yəni insanların şəfasına birbaşa vasitəsi oluruq. Hə, deməyim odur ki, o 11 illik uşaq olmayan xanımda da yəni möhürlər var idi. Yəni sakral dediyimiz enerji kanalımızda cinsəllik kanalı vardı ki, orada yəni möhürlənmələr var idi.
Neçə müddət açıldı? Nələr, hansı yəni, ona şuuraltı seanslarda elədik, düzdür. Reykilər elədik, reyki seanslar elədik, şuuraltı seanslar elədik. Yəni, müxtəlif seanslar elədik, NLP elədik, belə filan. Amma əsas bioenerji də, bioenerji seansı ilə axırda o təmizləmələri aldıq, hətta yoldaşında təmizləmələri aldıq. Bir o deyil, mən 3 sənə pasiyentim var ki, yəni, övlad sahibi olublar oraya. Şükürlər olsun Allah, biri bətindədir, yəni hal-hazırda çıxan amımızda. Allah salamat eləsin. İkisi bətindədir, biri də olubdur oraya. Ay, maşallah, Allah saxlasın. Orada əminəm ki, sizinlə çox böyük bir payınız var. Allah sizə də hər zaman tutulur. Mən sadə vasitəsi və qalalım. Əlbət, əlbət, əlbət. Başqa hansı problemlər zamanı özünüz belə təcrübələnmişsiniz, gəldiniz, çıxdınız nəticələrə görə? Məsələn, qorxusu olan insanlar uşaq gətirmişdilər, yəni hər yerdə onu qeyd edirəm, o da möcüzəvi idi mənim üçün. Mən logoped deyiləm, ancaq dedilər, Tövşə xanım, siz məşğul olun, bəlkə də kesin efirdə bunu demişəm, həmişə ona təəccüblə yanaşıram mən. Danışmıdır. Yəni, bəli, yox, tutulurdu uşaq danışanda, yəni tutulması olurdu, sadəcə. Və onu elədik, yəni seans elədik, şuuraltı bir qorxusu çıxdı ki, uşaq vaxtı qonşularından qorxubdu, qonşu bir xanımdan qorxubdu və o vaxtdan keçirilməsi qalıb üstündə. Onu bioenerji ilə, şuuraltı terapiyalarından şəfalandıraraq uşaqda uca super, danışanda yəni çox gözəl. Düzdür, arada bir tutulmaları ola bilir, amma əvvəlki kimi deyil. NLP-lərin, NLP burada hər hansı bir təsiri var mı? NLP seanslarını? NLP, EFT, hamısını, bəli, mən hamısını almışam. Nə ehtiyac olursa onu tətbiq edirsiniz, düzdür mü? Bəli, amma həmçin enerjidir də, PFR deyiləsəm, regresiya deyiləsəm, ailə dizimi deyiləsəm, hipnoz deyiləsəm, hipnoz eləmirəm, düzdür. Bütün seanslarımda birinci mən enerji. Amma hamısının dərsini almışsınız, hamısının ən gözəl hocalardan dərsini almışsınız. Şəxsən özüm şahidliyə edirəm, həqiqətən bütün uğurlarınızı da çox-çox sevinirəm. Bu xüsusda hər bir insana əhatə edən bir bioenerji var. Bu bir elmdir, bu bir reallıqdır, bu bir psixoloji tərəfdir və bioenerji bizi əhatə edən bir məhfumdur. Bu xüsusda bu enerji axınını pozitiv saxlamaq və yaxud da təmizləmək üçün nələr eləməliyik və bu enerjini təmizləməyə nisbət saxlamaq nəyə görə vacib hesab olunur? Bizim bu enerjidə müəyyən qorunma üsullarımız var, torpaqlanma üsullarımız var, özümüzü dəngədə saxlama üsullarımız var ki, bioenerjidə bunları tətbiq edirik, özümüz də edirik. Bunları eləməsək, yəni, çox daha ağır hallara düşə bilərik. Yəni, bunun hamısının elmi bir izahları var, rituallar var, belə deyim. Rituallar? Rituallar var. Nədir rituallar? Yəni, bu təlimlərdə tələbələrimizi öyrədirik, yəni, özümüzü izdən gələ saxlayaq. Yəni, bu ritualları pasiyentlərinizə deyirsiniz mi evdə eləsinlər? Əlbəttə ki, biz o təlimdə hamısını onlara izah edirik, başa salırıq, qorunma üsulları var, deyirik. Rast gələ, biz öz enerjimizi, hər insan deyə bilməz, mənim əlimdə enerji vardır, sən ağrıyırsan bir yerin, gəl əlini qoyum, sən əlini... Yəni, elə eləyənlərdə var, amma çox o səhv bir işdir də. Əlbəttə. Yəni, o elə olmaz. Bunun elmi ilə, onun enerjini istifadə eləmə qaydası var. Ən azından görə bilmirsə, hiss eləməlidir onu. Ritual deyiniz. Baxın, son dönəmlərdə mən şəxsən çox işləyirəm rituallar və bəzi hallarda hətta şamlar, gözəl bir meditasiya üsulu və müəyyən musiqi sədaları, gözəl bir ortam və beynimizi rahatlaşdırırıq. Sanki gözəl bir formada meditasiya edirik, yoga ilə məşğul olur da bu cür formada. Ritualar buna yaxın olur, yoxsa başqa özünün üzrünün? Ona yaxın olurlar. Hamısı zihni susturmaq üçün, onların hamısı şam yandırmaqda, aromaterapiyada, bütün terapiya növləri zətən zihnimizi susturmaq üçündür. Zihin ki, susdu, yəni bizi əhatə edən çoxlu səslər var. Biz sanki arafdayıq, çox insanda elə olur, zihin susmur, çox beyində fikir var, adam bilmir qaçsın hara-hara. O zihni bir anlıq sustursaq, sadəcə nəfəsimizə odaqlansaq, nəfəs terapiyası eləsək, yəni o diafragma nəfəsləri deyirlər, trans nəfəsləri deyirlər, beynimizi az da olsa alfa, teta, frekansına salsaq az da olmuş olsa, ən azından o anın da dadını yaşayarıq və o aromaterapiyalar, o şam ritualları, hamısı bizə yaxşı təsir edir. Aynı, gözəl. Zeyni susturmaq üçün də hamısı. Baxın, son dönəmlərdə mən çox eşitirəm bu sosial şəbəkələrdə qrup terapiyaları. Siz ümumiyyətlə pasiyentlərinizə bir neçə pasiyent birdən qrup terapiyalarımı tətbiq edirsiniz, yoxsa individual mı yanaşırsınız? Qrup terapiyaları çox gözəldir. Bəzən Zoom-dan, Zoom üzərindən və yaxud da onlayn üzərindən. Hələ ki, klinikamızda elə bir böyük bir şərait yoxdur ki, yəni insanları toplayaq, matlar salaq yerə. O böyük bir arzumdur, inşallah o da olacaqdır. Allahın izni ilə xanımlarımızı, bəylərimizi yığacaq ora. Gözəl şəfalanmalar nəzərimizdə tutmuşuq, yeni layihələrimiz var. Ancaq hazırda Zoom-dan olur, yəni enerjinin yaxını uzağı yoxdur. Gözəl energetik meditasiyalar edirik və şəfalanmaqlarda rol oynayırıq. Marafonlarımız olur. Nələr? Marafonlarımız olur, bəli. Marafonlarına gözəl. Qulluqla, bərəkətlə, dişil enerjinin qalxması ilə ilgiləyəm. Bu rəqəmlərin marafon, rəqəmlərin... Say sekanslar var, bəli.
Nəsə bir yazır, getdi. Bəli, o vaxtlar alim var, səhv eləmirəm, adı yadımdan çıxıb. Numerologiya ilə məşğul olan insanlar o. Adı yadımdan çıxıb hal-hazırda, indi zaten çox şey yadımdan. Numerolog olub yəqin ki. Yox, rus olubdur, yəni say sekanslarını tətbiq edibdir, yəni o. Bəli. Var yəni təsir onun rəqəmlərinə? Var, var. Onlar hər səsində enerjisi var, rəqəmində enerjisi var. Hər şey zaten bir enerjidir. Mən ümumiyyətlə enerjiyə çox inanıram. Statikaslara çox düzdür. Və insanlardan aldığım enerjiyə də həddən ziyadə çox inanıram. Yəni, göz təmasına, ilk baxışda aldığım o enerjiyə. Yəni, birinci dəfədə o enerjini aldımsa, gedəcək axıra qədər. Yox, o enerjini o insanda ala bilmədimsə, dünya da dağılsa, mən o insandan ünsiyyətim heç vaxt alına bilməz. Bilmirəm, niyə mən ümumiyyətlə enerjilər çox əsasım. Amma siz bir insana baxaraq, birinci dəfə heç bir seans tətbiq eləmədən bilə bilirsinizmi ki, o insanın hansı çakraları açıqdır, hansı çakraları bağlıdır? Bilmək olurmu onu? Zaten ona görə deyirəm ki, mən burada o insan zaten mənəm də, yəni mən biraz çox belə təvazökarlıqdan uzaqda olsa, uzaq olmasa da, belə də yəni reallığı deyirəm. Dünyada o görən, yəni bəziləri çox, mən onu yoxlayıram bəzən, mən bilirəm də kim görür, kim görmür. Yəni, onlar Azərbaycanda mənəm o, yəni. Mənəm deyənlərdən heç xoşum gəlmir. Allah təkəbbürlü insanları sevmir. Amma yəni, mən özümün səsimi duyurmaq istəyirəm ki, bəli, onu görən mənəm də, yəni mənəm. Necə bilə bilirsiniz? Yəni, məsələn, məndə hansı çakra var? Auranı görürük, açıq açıqlar görsənir. Məndə hansı çakra bağlıdır, hansı çakra açıqdır? Çox maraqlı, mən cazı verirəm. Nə mənə də cazı verirəm? Yəni, bəzi hallarda olur da anonimliyi deyirlər ki, anonim saxlansam. Mən izləyicilərimə, belə deyəndə, çox rahatlıqla cazı verirəm ki, siz deyəsiniz ki, hansı çakra məndə açıqdır, hansı çakra bağlıdır və onu necə təlafi eləmək olar? Siyanslarla təlafi eləmək olar, bağışlamadınız. Var nəzə bağlı olan çakra? Yəni, hər gün siz enerji siyansları almışsınızsa, yəni... Yox, almamışam. Almamışsınızsa, zaten... Amma mənim sizin kimi enerji mütəxəssisim var da, nəyə ehtiyacım var mənim enerji terapisində? Amma biraz rəfasız olduğumuz üçün görsünüzün ancaq verişlərdə görüşə bilirik, yəni hal-hazırda. Amma inşallah ki, terapiyalarımız olar. Birinci, yəni enerjitik olaraq... Demədi məndə hansı çakra bağlıdır. Demək istəmirsiniz, deyəsin. Sirrimizi bölüşmək istəmirsiniz, deyəsin. Hamıda yara var. Var ya. Mən deyirəm də, deyin də siz mənə yaramın. Hamıda yara var. Zaten məndə də yara var ki, yarası olmayan şəfacı olmaz zaten. O mənim şüarımdır, yarası olmayan mümkün deyil, şəfası ola bilməz. Şəfası ola bilməz. Bəzən Lordilə deyirlər ki, psixologa getdik, özünün psixologa ehtiyacı var, nə bilim nə. Amma başa salmaq olmur ki, yarası olmayan şəfacı ola bilməz. Yəni, indi yəqin ki, siz məndə nəsə yara gördünüz. Yara, yəni... İndi bioloji yaranı deməyəm də, o yara ömürlük yaradır. Bizim sizin sirvizi demək birbaşa cinayətdir. Nə demək? Yəni, mən sizin sirvizi burada durub atsam, desəm belə-belə... Yemək cazı verirəm də, Türkiyə xanım. Versəz də, yəni, o qədər gözəl xanımsınız ki, inşallah ki, sizi gözəl bir Allah qorumaya alsın ki, heç kim nəfis nəzər dəyməsin sizə. İnşallah, nəfis nəzər hamımızda var. Dəyərli izləyəcəyiniz, elə canlı efimizə qoşulmaq istəyib qoşula bilməyənləri mən qeyd eləmək istəyirəm ki, aşağıda qeyd olunan həm sosial şəbəkə adresimiz, həm əlaqə nömrəmiz Türkiyə xanım rəsuluya əmanətdir ki, elə siz də rahatlıqla həmin o əlaqə nömrəmizə əlaqə saxlaya bilərsiniz və sağlamınızı, ruhsal terapiyalarınızı əmanət edə bilərsiniz. Bizim dəyərli mütəxəssisimiz Türkiyə xanım rəsulu 099-727-97-99-055-469-90-28 suallarınızı ünvanlaya bilərsiniz və müraciətlərinizi eləyə bilərsiniz, dəyərli izləyəcəyimiz. Ümumiyyətlə, insanın enerji axınına pozuntular hansı xəstəliklərə səbəb ola bilər? Yəni, enerjimizdə hər hansı bir disbalans yarandığı təqdirdə hansı orqanımıza təsir eləyə bilər bu xəstəlik kimi? Bütün orqanlara təsir eləyə bilər, bir hərdə bir cür olur. Məsələn, 60 yaşına gəlir, insan ailə qura bilmir, məsələn. Onun deməli ki, enerji kanallarda bağlılıq ola bilir. Bəzən gelirlər, Lori dediyində deyirlər, bəxtim bağlıdır filan. Navrut onun fiziki cisimimizə deyil də, ruhsal bədənlərində bağlıq var ki, o da fiziki cisiminə təsir eləyibdir, bütün taliyinə təsir eləyibdir, ruhsal şəfalanmağa ehtiyacı var. Yəni, çox o pasiyyətlərimdə var ki, gəlirlər, yəni seans edirik, bütün kanallar açılır, terapiyalar edirik, bağışlamadığı insanlar olur, bağışlanır, elə duyğular var ki, onlar boşalır, bütün əzəllərdə yığışmış olan travmaları əzəllər vasitəsindən çıxır. Tam insan olur anından gəlmək, artıq özünə yönəlir, anını yaşayır və istəyir-istəməzdə həyat da yaxşı olur və onun frekansında olmayan insanlar təbii ki, düşürücədir onlar. Onlar çox kiçidir onun gözündə. Bəzən gənclərimiz ayrılıq acılar yaşayırlar, sevgililərindən ayrılırlar və yaxud da başqa bir şeylərdən onların travmalarını, yəni tez zamanda enerjindən elə olur ki, özlərini o qədər sevirlər ki, heç onların başqa bir cinsə, başqa bir, heç başqasının sevgisinə belə ehtiyacları qalmır. Ay, gözəl. Ümumiyyətlə, SATHU terapiyası da çox işləyirəm günümüzdə. SATHU terapiyasının bir tətbiqinin faydası var mı enerjimizdə? SATHU terapiyasını mən onu tətbiq eləmirəm, amma
çox gözəl, o da yəni çox gözəl bir terapiya növüdür. Aha, aha. Ümumiyyətlə sayənizdə milyonlarla insanlar, hətta deyərdim minlərlə insanlar bu şəfalanmadan yararlanırlar ki, təcrübənizə əsasən daha çox insanlara hansı problemlər narahat edir və ruhsal problemləri olan insanlara nə kimi tövsiyələr verərdiniz? Hamı ruhsal şəfalanma etdirməlidir. Necə ki? Aha. Necə ki? Aha. Biz uziyə gedirik. Aparatlara gedirik, qan analizləri veririk. Ruhsal çəkapımız mütləq olunmalıdır. Bizə illərlə bunlar təbliğ olunmayıbdır, heç nə deyilməyibdir. Bizim o şeylərdən yəni, həmişə susdurulmuşuq, yəni çox baskı altında olmuşuq. Hətta biz Kənan Boyrazın tələbəsi olmuşam Ankara'da olanda. Kənan Boyraz dedi ki, Sovet dövründə hansısa mən adlar indi bu saat beynim o qədər qarışıqdır, adları deyə bilmirəm. Order yəni vermişlər o xanıma. Bizim üçün bir xanım imiş. Onda da yəni belə auranı görmək, meridianları daramaq enerji qabiliyyəti var imiş. Yüksək əllərində də soxlu o ötürücülük qabiliyyəti var imiş. Ona hətta yəni vəzifə vermişdilər. Yəni o dərəcədə yəni elə insanları əldə saxlayırlar da. O vaxtdan elə şeylər var. Deməyim odur ki, əldə saxlanılası insanlardansınız. Türkiyə xanım, bunu real etiraf eləmək lazımdır. Estağfurullah. Həqiqətən də reallıq yox. Bəzi hallarda siz deməyi sevməsəniz belə demək lazımdır. Deməsək heç kim də bilə bilməz ki, Azərbaycanda belə bir sahə mütəxəssisi var ki, dəyərli izləyəcəyimiz enerji üzrə mütəxəssisimiz, dəyərli elə psixoloji mövzularda hər birinizi rahatlıqla müraciət edəcəyiniz enerji və şüuraltı terapiya uzmanı Türkiyə xanım Rəsulu studiyamızın özəl qonağı idi. Çox təşəkkür edirəm sizə. Zaman o qədər su kimi axdı keçdi, o qədər məhsuldar bir efir keçdi ki, sayənizdə minnətdaram. Yəni çatdıramadım, yəni fikirləşdiyimi çatdıramadım, tamam başqa oldu, yox. Tam fərqli istiqamətdə getdi. Özəlliyi var, olsun. Elim. Özümüz kimi hər zaman, təbii hər zaman. Həqiqətən, çox istəyirəm sizi. Xətriniz çox əzizdir və peşəkarlığınıza da çox əminləm. İnşallah efirdən sonra mən soruşacağım, görüm o şəxsi sir nədir elə. Onu mənə mütləq bildirərsiniz. Dəyərli izləyəcəyimiz, siz də elə ruhunuzu, bioenerjinizi sağlam etibarlərlə əmanət edə bilərsiniz ki, 099-727-97-99-055-469-90-28. Elə hal-hazırda əlaqə saxlasanız, bir 5 dəqiqə sonra Türkiyə xanım zənglərinin hər birinə cavab verəcək dəyərli izləyəcəyimiz. Bugünlük bu qədər özünüzdən və ruhunuzdan muğayat olun. Hələlik.